Peyğəmbərimiz sallallahu aleyhi ve sellem möminlərə qarşı şəfqətli idi və onları çox sevirdi. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem çox səmimi, şəfqətli, anlayışlı və sevgi dolu idi. Dostlarının, yaxınlarının, özünə tabi olan bütün möminlərin maddi mənəvi bütün çətinlikləri ilə maraqlanır, onların səhhəti, xoşbəxt olmaları və təhlükəsizlikləri üçün əlindən gələn hər şeyi edirdi. Quranda Allahın Peyğəmbərimizə olan əmri belə bildirilmişdir. Sənə tabi olan möminləri qanadının altına al. Peyğəmbərimizin tərbiyələndirdiyi və Quran ayələrinə tabi olan möminlər də onun yolu ilə getmiş, əsirləri, yoxsul və kimsəsizləri hər zaman qorumuşlar. İman edənlərin bu nümunəvi əxlaqı ayələrdə belə bildirilir. Onlar özlərinin istədikləri şeylərdən kasıba, yetimə və əsrə də verərlər və deyərlər, biz sizi yalnız Allahın üzü xatirinə yedirdirik və sizdən nə əvəzini, nə də minnətdarlıq gözləyirik. Əslində, biz Rəbbimizdən gələ bilən çox kəskin və ağır bir gündən ehtiyat edirik. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bir hədisində insanları mərhəmətli olmağa çağırır. Rəhm edin ki, rəhm ediləsiniz. Bağışlayın ki, bağışlanasınız. Heyif hər kəsə söz çatdıranlara. Günah işlətməkdə israr edib, istiğfar etməyənlərin vay halına. Peyğəmbərimizin incə düşüncəli və nəzakətli olması. Peyğəmbərimiz Həzrət Muhammed həm peyğəmbər, həm də dövlət başçısı idi. Bu səbəbdən daim müxtəlif təbəqədən olan insanlarla ünsiyyətdə olurdu. Zəngin, güclü, kasıb, kimsəsiz, yetim, uşaq, hər kəsdə sıx əlaqədə idi. Bu insanlardan bəzilərinin davranış və mədəni səviyyələri isə çox aşağı idi. Lakin o, buna baxmayaraq, ətrafındakıların kobud rəftarlarına gözəlliklə qarşılıq verər, könüllərini alar, səbirlə əmək sərf edərək onları öyrədərdi. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm olduqca nəzakətli, zərif, sadə, mülayim və incə düşüncəli idi. Ədəb və etik davranış qaydalarına ən gözəl şəkildə riayət edirdi. Həzrət Ayşə, Həzrət Muhammedin əxlaqından belə bəhs etmişdir. Rəsulullah qədər gözəl əxlaqa sahib heç kim yoxdur. Səhabələri və ailəsi ona səsləndikdə, buyurun deyə cavab verərdi. Buna görə də Allah, ona sən böyük əxlaq sahibisən deyə buyurmuşdur. Peyğəmbərimizin təmizliyə xüsusi diqqət yetirməsi. Ey libasına bürünüb örtünmüş peyğəmbər, qalx və insanları xəbərdar et. Təkcə Rəbbini uca tut, geyimini təmiz saxla, pis şeyləri tərk et. Quran ayələrindən də gördüyümüz kimi, mömin daim tərtəmiz və səliqəli olmalıdır. Bir müsəlmanın qəlbinin və əxlaqının təmizliyi nə qədər önəmlidirsə, bədəninin, geyiminin, yaşadığı məkanın və yediyi yeməklərin təmizliyi də o qədər önəmlidir. Bir müsəlmanın saçı, bədəni, əli, üzü, paltarı kimi çalışdığı və ya yaşadığı məkan da hər zaman xoş qoxulu, təmiz və səliqəlidir. Möminlərin bu xüsusiyyətlərinə ən gözəl örnək yenə Peyğəmbərimizdir.
Hazreti Muhammed'in müminlere təmiz olmağı nəsiyyət etdiyi bir hədisi belədir. Müslümanlık təmizlikdir, çirkdən uzaqdır. Siz de təmiz olun, təmizlənin.